Azərbaycanlı məşhur idmançının yayımlanan kadrları görənləri dəhşətə gətirir. PostNews-a Millaz istinadən xəbər verir ki, Sumqayıtda dəli kimi tanınan kadrlarda gördüyünüz bu şəxs iki qat Avropa çempionu Elşən Əliyevdir. Kadrlardan da görünür ki, Elşənin psixoloji durumu yerində deyil. Ailəsinin imtina etdiyi deyilən bu titullu idmançımızın avtomobil şinlərinin arasında gecələdiyi bildirilir. Ailəsinin hansı səbəbdən ondan imtina etdiyi barədə isə dəqiq məlumat yoxdur. PostNews Elşən Əliyev barədə ekskluziv məlumatlar əldə edib. Məlum olub ki, Elşən əvvəllər tanınmış və uğurlu idmançı olub. Lakin onun bu vəziyyəti düşməsinə səbəb illər öncə hansısa mübahisədə iştirak edərkən başından aldığı zərbə olub. Aldığı zərbədən sonra idmançıda havalanma və özünü tanımama yaranıb. Elşən Əliyevin özünü idarə edə bilməməsi onu ailəsindən də uzaqlaşdırıb. PostNews yayımlanan həmin kadrları təqdim edir. Qadır burdadır. Hanı, hanı? Hə, deyə qız, bax burada tapmışım. Qaqaş, niyə sən orada? Oy, bura, olub təşhis atmışsın. Ay, qaqa. Abi, nə deyən söz deyir ya? Oy, bura. Bir dən gəl bura. Oy, bura.